Təcili olaraq bu adamın baş rolda olduğu yeni bir film çəkilməlidir. Öpüyorum. Hətta deyərdim ki, ssenarini də bu adam yazmalıdır. Gəlin sizə dünən gecə bir nəfəsə bitirdiyim 12 bölümdən ibarət Qırmızı Zona serialından danışım. Serialın quruluşçu rejissoru Elvin Rüstəmzadə, prodüseri isə İslam Ağadır. Bu serial Azərbaycanda çox da işlənməyən, hətta demək olar ki, yeni sayılan kriminal fantastik janra müraciət edir. Yerli serial sektorunda daha çox məişət dramları və klassik kriminal işlər gördüyümüz halda, Qırmızı Zona risk edib elmi fantastika ilə kriminal atmosferi birləşdirib. Hadisələr Bakıda baş verən müəmmalı radiasiya sızıntısından sonra başlayır. Şəhərin bir hissəsi tam karantina alınır və məlum olur ki, bunun kökü SSR dövründən gizli saxlanılan yeraltı laboratoriyada baş vermiş partlayışa gedib çıxır. Zona artıq sadəcə təhlükəli ərazi deyil. Burada elm adamları radiasiyanı dayandırmağa çalışarkən, kriminal şəbəkələr isə naməlum maddənin qaçaqmalçılığı ilə yeni bir güc savaşı qurur. Bu qarşılığın ortasında isə həbsdən çıxıb zonaya geri dönən Bahadır var. Keçmişi, intiqamı və cinayət aləmi arasında sıxışıb qalan bir adam. Paralel olaraq polis əməkdaşı İlyas bu qaranlıq şəbəkənin izinə düşür. Polis kapitanı İlyas rolunu canlandıran isə son zamanlar ekranlarımızda tez-tez gördüyümüz Niyaz İlyasoğludur. Bu aktyor həqiqətən rolunun öhdəsindən mükəmməl şəkildə gəlir. Həmçinin serialın ssenari müəllifi Asiman Ağarövşən isə serialda Kərim rolunu canlandırır və məncə çox möhtəşəm seçim olub. Və serialın ən güclü tərəfi budur. Burada təhlükə təkcə radiasiya deyil. Əsl təhlükə insanın içində gizlənən qaranlıq tərəfdir. Qeyd edim ki, serialın ilk 3 bölümü YouTube platformasında yayımlanıb, geri qalan bölümlər isə metaflix.az saytından izləyə bilərsiniz. Hələlik serialın 1-ci sezonu, yəni 12 bölümü yayımlanıb. Amma biz ümid edirik ki, yaradıcılar 2-ci sezonu da çəkərək ağlımızda qalan sualları cavablandıracaq.